Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Ermənistan humanitar yardım adı altında Azərbaycan sərhədinə konvoy göndərdi və bunun ardınca yenidən bölgədə gərginlik yaşandı. Burada diqqət çəkən məqam kənardan verilən bəyanatlardır. Əslində, yaxın tarixdə belə bəyanatlar çox eşitmişik. Amma burada təəccüblü məsələ yoxdur. Çünki biz bunu görmüşük və artıq belə hallara öyrəşmişik. Bu baxımdan da verilən bəyanatlar xidməti yanaşmalardır. Sadəcə olaraq hansısa humanitar vəziyyətin düzəlməsi ilə bağlı absurd iddialar səslənir. Yeni Sabah Az xəbər verir ki, bunu Telegraf.com-a Azərbaycanın sabiq xarici işlər naziri politolog Tofiq Zülfüqarov deyib. O qeyd edib ki, bu cür mövqələrin özündə də ciddi ziddiyyət var. Əslində, onların özlərinə sual vermək lazımdır ki, doğrudan da hazırda Qarabağda humanitar problem varmı? Əgər belə bir problem varsa, onlar nəyə görə Ağdam-Xan kəndi yolunu bağlayıblar? Bunu bir çox dairələr də yaxşı başa düşürlər. Sadəcə olaraq bunun məqsədi Ağdam-Xan kəndi yolundan yüklərin daşınmasının qarşısını almaq üçündür. Onlar da bunu qəbul etmək istəmirlər. Həmçinin burada ermənilərin oyunu elə də böyük mahiyyət kəsb etmir. Bu, Rus sülh məramlılarının istəyidir. Sülh məramlılar istəmirlər ki, onların təminatı Azərbaycan ərazisindən olsun. Ona görə də Rus sülh məramlılar ermənilərin əli ilə təxribatlar törədirlər. Ağdam-Xan kəndi yolunda hazırda bərpa işləri gedir. Bu yol çoxdan minalardan təmizlənib. Artıq bir müddətdən sonra eşidiləcək ki, Ağdam-Xan kəndi yolu bərpa edildi. Sovet dövründə Ağdam-Xan kəndi dəmir yolu olub. Ona görə də məsələnin həlli yüklərin Ağdam-Xan kəndi yolundan keçməsi ilə təmin olunacaq. Azərbaycan bunu suveren hüquqları çərçivəsində edir və heç bir beynəlxalq qanunu pozmur. Rusiya Ağdam-Xan kəndi yolunun açılmasını niyə istəmir? Sabiq nazirə görə, Rusiyanın dediyi kimi həmin yüklərin Azərbaycana keçidi ilə bağlı Ermənistan öncədən razılaşmaya getməli idi, amma indi Azərbaycan qarşı tərəfə təklif edir ki, o yüklər Ağdam-Xan kəndi yolu ilə çatdırılsın. Bu argument isə onların ümumi məntiqini pozur. Çünki əgər orada açlıq varsa, bunu kimin yaratması məsələsi ortaya çıxmalıdır. Azərbaycan yol təklif edirsə, qarşı tərəf bundan imtina edirsə, demək açlığı yaradan onların özüdür. Ona görə də bu yanaşmaya irad tutmaq mümkün deyil. İndi onlar Xankəndidə avtobusları yığıb Azərbaycan sərhədinə, Laçın yoluna yürüş edəcək, kimi mənasız fikirlərlə şov yaratmağa çalışırlar. Avtobuslarla gəlirlərsə, buyurub Ermənistana getsinlər. Amma onların geri qayıtması məsələsi var. Azərbaycan sərhədindən keçirsənsə, bilməlisən ki, geri qayıdanda Azərbaycan qanunları ilə ölkə ərazisinə daxil olmalısan. Onlar hələ icma olmağa namizədir. Çünki Azərbaycan vətəndaşı deyirlər, politolog Yevlaxda Azərbaycan hökuməti ilə Qarabağda yaşayan ermənilərin təmsilçiləri arasında gözlənilən mümkün görüşü də şərh edib. Bugün bir çoxları açıqlayır ki, onlar erməni icmasıdır. Əslində bu belə deyil. Onlar hələ icma olmağa namizədir. Çünki Azərbaycan vətəndaşı deyirlər. Vətəndaşlığımıza namizəd olmaq istəyirlər. Ona görə də burada etnik mənsubiyyəti xüsusilə vurğulamaq düzgün olmaz. Bu, siyasi bir prosesdir. Reinteqrasiyaya razı olacaqlarsa, gəlib söhbət edəcəklər. Etnik mənsubiyyət onlar üçün əsas məsələ deyil. Reinteqrasiyaya meyilli olan insanlar gəlib Azərbaycan hökuməti ilə öz gələcəkləri ilə bağlı danışırlar. Bu cür görüşlərin olması da təbiidir. Paşinyan Qarabağ Ermənistandır mövzusundan Qarabağ xalqına taktiki keçid edib, Tofiq Zülfüqarov hesab edir ki, bir çox hallarda məsələlər ermənilərin təbliğatı altına düşür. Reallıq odur ki, Xankəndidə toplum və s. anlayışlar yoxdur. Arakidən tutmuş CEK müdirinə kimi hamısı Ermənistan dövlətinin büdcəsindən məvacib alır. Deməli, onlar Ermənistanın məmurlarıdır. Çünki büdcədən maaş alan məmurdur. Belə olan halda bu adamların Xankəndidə özlərini müstəqil və hansısa hüquqları tələb edən toplum kimi qələmə verilməsi düzgün deyil. Bu məmur kimdən maaş alırsa, ondan verilən təlimat əsasında bəyanat verir. Ölkə başçısı da açıq şəkildə dedi ki, Xankəndidə olan ermənilər bu rejimin girovlarıdır. Fakt odur ki, Xankəndidə olanlar işğalçı rejimin qalıqlarıdır.
Ona göre de onlar Azerbaycan arazisinden derhal çıkmalıdır. Bugün Azerbaycan kimlerse Ermenistan'a gönderip onlara devlet bütçesinden məvacib versə bunu necə qarşılayarlar? Nümunə göstərsinlər ki, dünyanın hansı ölkəsində bu cür hal var. Ona görə də belə nağıllara və bəyanatlara inanmamaşıq və inanmamalıyıq. Vaxtilə Qarabağ Ermənistandır deyən Paşinyan indi taktiki baxımdan onun adını dəyişdirib Qarabağ xalqı qoyub. Ona sual vermək lazımdır ki, sən baş nazir kimi Ermənistanın dövlət büdcəsindən Qarabağda olan rejimin işçilərinə necə maaş verirsən? Qərb kəşfiyyatının Polşa və Baltikiyanı ölkələri Rusiyanın hazırladığı yeni xaos planı barədə xəbərdar etməsi, savaşın yaxınlaşdığını hiss edən Avropa məkanında böyük narahatlığa yol açıb. Əsas iddialara görə, real hədəfə çevrilmək üzrə olan həmin ölkələrdə hər an daxili xaosa yol aça biləcək diversiya terror dalğası başlaya bilər və bu, indiki situasiyada qoca qitənin üzləşə biləcəyi ən qorxunc təhlükədir. Rusiya öz müasir tarixinin ən taleyüklü dövrünü yaşayır. Kremldə zaman keçdikcə və savaş uzandıqca Rusiyanın daha ağır vəziyyətə düşəcəyini anlayırlar. Ona görə də Kreml qaranlıq gələcəklə bağlı elə indidən hazırlıq prosesinə başlamış kimi görünür. Və bu hazırlığın bütün dünya üçün təhlükə vəd edən ssenarilər üzərində indeksləşdiyini heç Rusiya siyasi dairələri də qətiyyən gizlətmir. Kremldə qəti əmindirlər ki, Rusiyanın Ukrayna savaşında hərbi məğlubiyyətinə imkan vermək olmaz. Çünki bu, əsrlərlə dünya meydan oxumuş Rus imperiyasının geopolitik xəritədən silinməsi ilə nəticələnə bilər. Ona görə də Rusiyanın hərbi siyasi elitası ölkənin sahib olduğu bütün müqavimət resurslarını hazır tutmağa çalışır. Və bunu beynəlxalq rəqiblərinin qarşısında təhdid faktoruna çevirməyə can atır. Əsas məqsəd beynəlxalq məkanda xof texnologiyasının təsir gücünü artırmaqdan ibarətdir. Kreml bu yolla ABŞ və Qərbin nəhayət ki, Rusiyanı siyasi iradə diktə hüququndan məhrum etmək planlarından imtinaya məcbur buraxacağına ümid bəsləyir. Və əsas təhdid faktoru kimi də məhz nüvə silahından istifadə niyyətini ön planda tutmağa üstünlük verir. Məsələ ondadır ki, Rusiya Təhlükəsizlik Şurasının rəhbərinin müavini Dmitri Medvedev ABŞ və Qərbin nüvə silahı ilə hədələmək vərdişlərini inkişaf etdirir. Halbuki, Kreml də onu da anlayırlar ki, nüvə silahı ilk müqavimət faktoru ola bilməz. Bu silahdan yalnız vəziyyətdən heç bir çıxış yolu qalmadığında Rusiya dövlətçiliyinin məhv olmasının qaçılmazlığına əminlik yarandıqda istifadə etmək barədə düşünmək olar. Hələlik isə nüvə silahı Kremlin arsenalında sonuncu müqavimət resursudur. Halbuki ABŞ və Qərb Rusiyanın hər an gözlənilməz addımlar ata biləcəyini qətiyyən istisna etmir. Ancaq Kremldə nüvə silahından istifadənin son nəticədə Rusiyanın əleyhinə çevrilə biləcəyini də nəzərə alırlar. Çünki Rusiyaya nüvə silahı ilə cavab zərbələri bu ölkəni ümumiyyətlə yer üzündən silə bilər. Yəni, Kreml üçün nüvə silahı qələbə faktoru deyil. Əksinə, Rusiya ilə yanaşı bütün dünyanı məğlubiyyətə uğrada biləcək son vasitədir. İndilikdə isə Kremldə Şərqi Avropa ölkələrini xaosa sürükləyəcək preventiv zərbə ssenarilərinin daha aktual olduğu bildirilir. Rusiya siyasi dairələrindən sızan məlumatlara görə, Kremldə belə planlar hazırda intensiv şəkildə müzakirə edilir. Hesab olunur ki, Ukrayna savaşında Rusiya ordusunun məğlub duruma düşməsi ilk növbədə preventiv zərbə taktikasının işə salınmasında yol verilən gecikmədir. Maraqlıdır ki, Kremldən qərb kəşfiyyatına sızan hazırda Polşanı daha çox narahat etməyə başlayıb. Çünki Rusiyanın indi Polşanı real hədəfə çevirmək planlarının hazırlıq prosesində son mərhələyə start verildiyi bildirilir. Yəni, rəsmi Varşava Polşanın yaxın vaxtlarda Ukraynanın taleyini təkrarlaya biləcəyindən narahatdır. Və ən təhlükəli məqam ondan ibarətdir ki, Polşanın Rusiyadan ola biləcək hər hansı birbaşa hərbi müdaxiləyə müqavimət gücü Ukrayna ilə müqayisədə daha zəifdir. Ona görə də Polşanın özünü qorumaq üçün Rusiya ilə birbaşa qabaqlayıcı savaşa girməyə cəhd edəcəyi qətiyyən inandırıcı görünmür. Üstəlik, əgər belə bir addım atılarsa, Ukrayna savaşı öz coğrafiyasını genişləndirərək Avropa məkanına da sıçraya bilər. Digər tərəfdən, Polşanın Rusiya ilə savaşda birbaşa iştirakı həm də NATO-nun müharibəyə cəlb olunması anlamı daşıyar. İndiki situasiyada nə Avropa ölkələri, nə də NATO Rusiya ilə qlobal savaşa həvəsli deyil. Ona görə də Polşa Avropa ölkələrinin və NATO-nun mövqeyini nəzərə almadan Rusiya ilə savaş təhlükəsi yaradan addımları cəsarət etməz. Hər halda NATO yekun qələbəyə tam əmin olmadığı savaşa bulaşmaq istəmədiyindən Polşanın radikal davranışlarına da imkan verməz.
Əslində, Rusiyada NATO-nun iştirak edəcəyi savaşın hədəfi olmaq da qətiyyən maraqlı deyil. Ancaq Kreml Ukrayna savaşının coğrafiyasının genişləndirilməsinə can attığını da qətiyyən gizlətmir. Sadəcə bunu NATO-nun savaşa qatılmasına səbəb vermədən etməyə çalışır. Məsələ ondadır ki, Rusiyanın həm Polşada, həm də Baltikyan ölkələrdə yatan hücrələri mövcuddur. Çünki həmin ölkələrdə rus dilli əhali kifayət qədər təsir gücünə malikdir. Ona görə də Kreml hazırda daha çox Polşa və Baltikyan ölkələrdə yatmış hücrələri oyadacaq mexanizmləri hərəkətə gətirməyə çalışır. Əgər buna nail olarsa, Kreml həmin ölkələrdə daxili siyasi xaos yaratmaq şansı qazana bilər. Bu halda Kreml Ukrayna savaş poligonunun qərb cinahında qeyri-sabitlik yaratmaqla müharibə məkanı ətrafında yeni bloklanma trayektoriyası çəkə bilər. Bu isə ABŞ və Qərbin Ukraynaya hərbi dəstəyində ciddi problemlər yarada biləcək situasiya deməkdir. Yəni, bu halda, xüsusilə də logistik problemlər ucbatından hərbi təchizat sahəsində gecikmələr qaçılmaz olacaq. Bütün bunları nəzərə aldıqda, Polşa və Baltikyan ölkələrdə Rusiya kəşfiyyatına bağlı rus dilli hücrələrin müxtəlif diversiya aksiyaları törədə biləcəkləri qətiyyən istisna deyil. Həftə sonuna dək Abşeron yarımadasının isti hava dalğasının təsiri altında olacağı, havanın temperaturunun 37-40 dərəcəyə çatacağı, zəif küləklərin əsəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətinin rəisi Nazim Mahmudov bildirib. Onun sözlərinə görə yüksək temperatur, durğun və rütubətli hava şəraitində bəzi saatlarda bürkü yarana bilər, şəhər mühitində gecə saatlarında da havanın temperaturu normadan yüksək olur. Bu cür hava şəraiti əksər əhali üçün əlverişsizdir. Belə günlərdə tez-tez mayı qəbul etmək, günəş altında olarkən baş örtüklərindən və ya çətirlərdən istifadə etmək, açıq havada uzun müddət qalmamaq tövsiyə edilir. Özünüzü gün vurma və isti vurmadan qoruyun. Qeyd edək ki, havanın temperaturu iqlim normasından 4,6 dərəcə yüksəkdir.